с оружием в руках смыть позор, которым покрыл себя русский народ. Rusiya ərazisində Putinə qarşı partizan müharibəsi elan edilib. Bu barədə məlumatı Rusiya Dövlət Dumasının keçmiş deputatı İlya Panomaryov elan edib. Avqustun 31-də Kiyev vilayətinin İrpin şəhərində Azad Rusiya Legionu, Rus Könüllülər Korpusu və Milli Respublika Ordusu arasında bircə fəaliyyət barədə deklarasiya imzalanıb. Panomaryov bildirib ki, Rusiya müxalifətinin siyasi mərkəzi Kiyevdə yerləşəcək və onun Putin faşizminə qarşı silahlı müqavimətini koordinasiya edəcək. Müqavimətin məqsədi Putinin devrilməsi və Rusiyada demokratik dövlətin qurulmasıdır. Это вызвало то, что есть проблемы с логистикой. Но они обещают до круглого стола успеть доехать и будут уже там, тоже могут вам несколько слов сказать. Если есть какие-то вопросы, можете их задать, и после этого мы...